Salam, hər vaxtınız xeyir olsun sevgili tamaşaçılar, xoş gördük sizi. Yenə də vaxt vədə tamam oldu, artıq etiraf proqramı efirlərinizin qonağıdır. Odur ki, yalnız və yalnız Space kanalına, sevimli kanala baxın. Etiraf proqramında maraqlı söhbətlər, maraqlı etiraflar olacaq. Odur ki, çalışın ki, bizi izləyəsiniz. Bugün də bizim özəl qonağımız var. Bu qonağımız artıq respublikamızda öz sözünü demiş, Azərbaycan səhnələrində müxtəlif obrazlarla hamınızın yaddaşında qalan xanım xatın bir aktrisamızdır. Yəni, artıq elə bir haldır ki, artıq elə bir dövr yetişib ki, biz tamaşaçılar o vaxtki aktrisalarımızı, o vaxtki aktyorlarımızı görəndə biz həsədlə baxırıq. Yəqin ki, bu aktrisamızı da siz görəndə onun oynadığı obrazlar sizin gözünüzün önünə gələcək və bu xanımı bir daha siz tanıyacaqsınız. Bugünkü aktrisamız, bugünkü qonağımız, bizim gözəl aktrisamız Əminə xanım Babayevadır. Xoş gəlmişsiniz Əminə xanım. Xoş gününüz olsun. Necəsiniz? Gördüyünüz kimi yaşıyam. Maşallah. Amma Əminə xanım, siz neçə il bundan qabaq mənim verilişimin qonağı olmuşdunuz? Mən? Aha. Deyim sizə, yəqin ki, bir 4 il bundan qabaq. 4 il bundan qabaq olmuşsunuz. 4 il bundan qabaq. Ondan qabaq da hansı talih yollarında. Aha, aha. Orada dəvət olunmuşdum. 4 ildən sonra da bura, 5-ci ildir. Bax budur. Bax burada, Əminə xanım, sizə bir söz deyim, o 4 il bundan qabaqdan maşallah, maşallah olsun, sizdə xeyli dəyişiklik var. Çünki, bilirsiniz, insanlar var ki, o insanların daxili aləmi o qədər gözəl olur, o qədər səmimi olur ki, o insanların o daxili aləmi artıq onun xarici aləminə də sirayət edir. Bax, siz onlardansınız, çünki mən kompliment demirəm, amma mən olanı deyirəm, sizin həmi xarici görkəminizdə, Həmi bugünkü yaradcılıqlarınızda böyük dəyişikliklər var. Maşallah olsun, çox yaxşısınız. Mən sizinlə 100 yox, 150 faiz, 1000 faiz razıyam. Aha. Doğrudan da insanın daxili, Bəli. Xasiyyəti, dünya görüşü, hər şey insanın xarici görünüşünə çox təsir edir. Hətta sağlamlığına təsir edir. Sağlamlığına da, bəli. Əminə xanım, bax, gəl açıq danışaq. Əgər bir insan... Bugün paxıldırsa, bugün xəbistirsə, o paxıllıq neynir? Paxıl elə bir insanın qəlbini yiyir. Mən sizə deyim neynir? Aha, neynir? İlk növbədə paxıl oturur, qaşını çatır. Qaş çatılanda iki qaşın arasında bir dənə var, beləncinə qırış əmələ gəlir. Hətta iki dənə. Aha. Bilirsiniz? Üç dənə də olur. Bəli. Bəli. Bu olur bir qocalığa addım. Aha. Sonra... Gözlərin baxışı, baxış dəyişir tamamilə. Ümumiyyətlə, siz mən nənəmin tərbiyəsini görmüşəm. Mənim nənəm həmişə deyirdi ki, Allah paxla verməz, versə də tez alar. Bəli, elədir. Ona görə paxıllıq eləmək heç düzgündür. Bəli, bu insanların ömrün kəsir. İnsanlar özlərini, bəzi insanlara özlərinin öz ömürlərini kəsirlər. Çünki insan nə qədər o qəlbin doldurarsa pis bir şeylərlə, kinlə, küdurətlə, artıq ona yaxşılığa yer yoxdur. Odur ki, hər bir o paxıllıq çəkən insan mənfi mənada. Biri var paxıllıq yaxşı mənada ki, qoy mən də eləyim, mən də olum. O olsun, mən də olum. Amma eləsi var, deyir, yox. Onu vurmaq lazımdır, mən qabağa geçir. Amma o artıq paxıllıqdır və bunun paxıllığın ən yüksək dərəcəsidir. Yəni, bu qəlbini təmizləmək lazımdır ki, qəlbində məhəbbətə, sevgiyə, gözəlliklərə yer qalsın. Düzdürmü? Qəlb, insan qəlbi bir otaqlı mənzili oxşayır. O mənzili köhnə əşyalarla qal illər boyu, köhnə əşyalarını götür, onu tulla, bir az yenisi ilə əvəz elə. Gör, nə qədər qəlb cavanlaşacaq. Hər şeydə o qəlbdən asılıdır. Düzdür mü? Əminə xanım nənənizdən söz saldınız, Allah rəhmət eləsin nənənizi. Ümumiyyətlə, əziz tamaşaçılar, onu da diqqətlə çatdırım ki, siz artıq o mənim haqqımda Tarih Yolu filmin görmüşsünüz. Orada Əminə xanım mənim nənəm obrazında oynayır və nənəmin obrazını yaşayır. Mən istəyərdim, Əminə xanım, gəlin o filmdən bir fragmentə baxaq, yenə də söhbətimizi davam etdirək. Baxaq.
Elə anam qədər, bəlkə də o zamanlar anamdan da çox sevirdim onu. Gecəm gündüzüm idi nənəm. Sözüm söhbətim idi mənim nənəm. Arzularımı, xəyallarımı onun işıqlı ümidlərinə qatardım. Gələcəyə yollar salardıq. O yolların üstündən tali körpüləri dikərdik. Hər körpüyə də bir ad verərdik. Nənəm tez-tez kür qırağında oturub xəyala dalardı. Nəzərlərini lal sulara qatıb, nə haqdasa elə hey fikirləşərdi. Gözlərinə çökən kədəri, qüssəni görsəm də səbəbini bilməzdim. Eh, dünya, dünya. Hardan gəlir, hara gedir bilinmir. O qədər dərdim sərim var ki. Dərdimi kürə danışsam, kür daşar. Kaş anam sağlıydı. Bütün dərdimi sərim ona danışardım. Ürəyimi boşaldardım. Mənə elə gəlirdi ki, onun dərdi ola bilməz. Axı, niyə də olsun, deyirdim öz-özümə. O ki, yalnız yaxşı əməllər, xeyr-xahlıq, mərhəmət timsalıdır. O ki, Allahın istəkli bəndəsidir. Heç belə insanın da dərdi səhər olarmı? Əminə xanım, doğrudan da bir demək olar ki, bu film bir 10 il bundan qabaqdır. 8 ya 10 il. 8 ya 10 il bundan qabaq. Bəli, 8 il bundan qabaq. Əminə xanım, orada siz o külün qırağında əyləşmişdiniz, əyləşmişdiniz. İnanın ki, orada mən gördüm ki, Əminə xanımın gözündən yaş axır, yaş axır. Mən özüm də qurudum, qaldım. İnanın ki, siz elə bir məni o günlərə qaytardınız. Amma çox gözəl bir mənzərə oldu, çox gözəl alındı. Həyat sizə qarşı amansız olub, yoxsa sizin başınızı həmişə sığallayıb? Mən deməzdim ki, həyat mənim başımı sığallayıb. Mən ümumiyyətlə həyatda hər şeyə, nəyə nail olmuşamsa, çox böyük əzab-əziyyətlə nail olmuşam həyatda. Bilirsiniz, bir var ki, vəziyyətlə əlaqədar adam əzab çəkir. Bir də var ki, insan özü özünü o əzaba müptəla eləyir. Elə şeylər də var məndə. Deyim sizə, amma əzablardan sonra birdən-birə yaxşı bir gün görmək də, yaxşı bir gün görəndə də onun bir gözəl adama ləzzət edir. Həzz alırsan. Həzz alırsan, inanırsınız. Həmişə də yaxşı olanda da həyatın ləzzəti olmur. Həyat keşməkeşli olsa yaxşıdır. Əgər Əminə Babayeva öz həyatın tərəziyə qoyarsa, o keşməkeşli günlər tərəzidə ağır gələr, yoxsa xoş günlər? Hansı? Bilirsiniz, mən deyərəm ki, say etibarəcə, onun keşməkeşli günlər daha çox olur. Ancaq o vəzn, o xoş günlərin o vəzni, böyüklüyü, əgər onun çəkisini götürsək, o xoş günlər az da olsa, onların çəkisi çox böyük olur. Aysam. Əminə xanım, bu hamıya bəllidir ki, siz iki evlat böyütmüsünüz. Bəli. Özü də ki, sizin evlatlarınız, eşitdiyimə görə, bildiyimə görə çox ağıllı oğlanlarınız var. Çox tərbiyəli oğlanlarınız var. Bəli. Əminə xanım, o evladları bugünkü o ağıllı olmaları üçün, bugünkü cəmiyyətə yararlı evlad böyütmək üçün çoxmu əzab çəkdirsiniz? Bilirsiniz, ilk növbədə evladı gərək sevəsən. Sevmək də, evladı da müxtəlif cür sevirlər. Var ki, övladı diktatorcasına sevirsən, mən deyən kimi otur, mən deyən kimi dur, onu eləmə, bunu eləmə. Bir də var ki,
övladın daxilinə girirsən, onun daxilini hiss eləyirsən və onun, necə deyərlər, baxışları ilə, onun dünya baxışları, onun fikirləri ilə, onun istəyi ilə sən öz istəyini ona çatdırırsan. Başa düşürsünüz, bu çox incə məsələdir. Onda mənə elə gəlir ki, ananın, məsələn, övladından almaq istədiyini və övladına vermək istədiyini övlad daha yaxşı qavrayır. Nəinki diktator kimi övladın başının üstündə durasan, yəsən bunu belə elə, helə elə, niyə gec gəldin, niyə belə elədin? Mən övladlarımı tənbih deyiləmişəm. Ancaq 3 yaşından mən, məsələn, uşaqlarım öz, necə deyərlər, o, başa düşəndən, məsələn, həyatda nə isə, mən onlarla söhbət eləmişəm. Bizdə evdə həmişə demokratiya olur. Mən onların ən yaxın dostu olmuşam. Mən həmişə onlara demişəm, ən dəhşətli bir işdir, Allah eləməmiş. Olur da həyatda eləsəz, ilk növbədə bunu siz mənə deməlisiniz. Əgər əlbəttə mən hər dəfə övladımın elədiyi hər bir hərəkəti, məsələn, xoşa gəlməz hərəkəti onun başına qaxınc vursam, ay, mən səni böyütmüşəm, ay, mən səni belə eləmişəm, helə eləmişəm. Bu övlad ərzə yazıb verməyib mənə ki, məni dünyaya gətir. Çox ağıllı fikirdir. Elə bəli, deyil. Bəli. Bunu mən öz istəyimlə dünyaya gətirmişəm. Mən bunu 9 ay gözləmişəm. Ona görə də mən həmişə çalışmışam, nə bacarıram, necə bacarıram, övladıma verim. Həmişə. Mən özüm indi teatrda işləyirdim, indi də işləyirəm. Bəli. Amma indi demək istəyirəm, uşaqlar balaca idi. Bilirsiniz ki, indi uşaqlar məktəbə gedirlər. Məktəbdən gəlirlər, bəli. Özüm də aparırdım. Sizsiz olurlar, elə vaxt olur, tamaşalarda olurdunuz, uşaqlar evdə olurdu. Mənsiz olanda mən onları bağlayırdım qapını, gedirdim tamaşaya. Gəlirdim, məsələn, görürdüm ki, dərslərini yazıblar, ya yazmayıblar. Ya bir-iki dəfə gəldim, gördüm televizor yana-yana qalıb, bax, televizoru söndürün yatanda, çünki pajar ola bilər, yanğın ola bilər, bax, belə-belə şeylər. Hər barədə də hər şeyi onlara başa salır. Əminə xanım, üzr istəyirəm, bəs fikirləşəndə bu günləri, heç olmasa hərdən özünüz özlə ya tənbih və yaxud da nəsə eləyirsinizmi ki, mən uşaqlarımın uşaq olan vaxtında mən əsl analıq eləyə bilmədim, səhniyə başım qarışdı. Yox. Onu deyə bilmərəm mən. Mən uşaqlarıma əsl analıq eləmişim. Eləmişsiniz? Bəli. Və hətta bizim, məsələn, teatrda elə aktrisalar var ki, deyir ki, biz ana olmağı Əminə Babayevadan öyrəşmişik. Onda siz bugün... Onu gərək əlbəttə bu sözü onlar desinlər. Onda bugün siz özünüzü xoşbəxt ana saya bilərsinizmi? Bəli. Doğrudan mı? Bəli. Mən xoşbəxt... Tam səmimi? Əlbəttə. Əlbəttə. Bəs xoşbəxt bir qadın? Xoşbəxt qadın... Bilirsiniz, anada elə qadın məfhumu da var da. Yox, gəlin belə deyək. Xoşbəxt anasız odur ki, gözəl 2 evlat böyütmüşsünüz. Bu dəqiqədə hal-hazırda o evlatlarınıza baxırsınız, fəxr edirsiniz. Amma xoşbəxt qadın siz özünüz gözəl bilirsiniz ki, nəyə deyilir. Siz özünüzü xoşbəxt qadın hesab edirsinizmi? Nə, əlbəttə. Niyə də yox? Məsələn? Elə götürək onu ki, mən 2 evladımı məhəbbətdən dünyaya gətirdim. Mən elə-belə nəsil artırmaq üçün yox, sevib dünyaya gətirmişəm. Ay, sağ ol. Elə ona görə də mən xoşbaxt qadınam, əlbəttə. Həyatda ümumiyyətlə nə isə nəyə qurban verməyi bacarırsınızmı? Vermişsinizmi heç həyatda? Bilirsiniz, həyatda qurban adətən deyirlər, sənətə verirlər. Ancaq o tamam başqa söhbətdir. Deyir ki, bəzələr çıxıb danışırlar ki, mən bütün həyatımı, mən nə bilim, ailə həyatımı, hər şeyi mən səhnəyə qurban elədim. O səhnəyə qurban tamam başqa şeydir. Biz səhnəyə, ne üçün, mənim səhnəm də olub, mənim ailəm də olub. Bəli. Məsələ onda deyil. Səhnəyə biz tamam öz varlığımızı, deyim sizə, belə təpədən dırnağa qədər özümüzü qurban veririk. Özümüzü. Amma həyatda nə isə nəyə qurban verməmişsiniz, özünüzə məxsus olan? Mənə elə gəlir yox.
verməmişsiniz? Yox, mən qurban hesab eləmirəm. Mən belə fikirləşirəm. Əgər mən öz xoşumla nəsə eləyirəmsə və bunu düzgün hesab eləyirəmsə, o qurban deyil. Çünki tamaşaçılar da bilir ki, sizin nə qədər səmimi olduğunuzu. Çünki sizə həddindən artıq tamaşaçı, çünki Əminə xanım da hamısı ürəkdən gəlir, boğazdan gəlmir. Və bu günlərdə onu öz sözlərinizdə çünki çox ağıllı cavab verirsiniz. Çünki bu da sizin dünya görüşünüzdən asılıdır. Əminə xanım, bəs Əşrəf müəllimlə ailə quranda nəyi nəyə qurban verdiniz? Yə, o qurban deyildi. Nə idi o? O, bilirsiniz, o mən deyərdim ki, bəlkə də deyərdim, çoxları elə bilir ki, Əşrəf müəllimlə mən ailə qurdum. Ümumiyyətlə, biz bir yerdə olanda o saat ailə qurmamışdıq. Bəli. Mən sizə dəfələrlə burada demişdim ki, mən gördüm ki, bu insanın ehtiyacı var. Belənçinə evdə təkdir, baxımsızdır, xəstədir. Amma açıqı danışaq ki, Əşrəf müəllimi siz bir ər kimi, ər arvad... Ata kimi. Ay, sağ ol, ər arvad münasibət olmayıb sizin aranızda. Mən onu ata kimi qəbul elədim. Çoxları da elə bilirdi ki, Əşrəf müəllimin varı var, mülkü var, mülkü var. Və mən ona görə bütün bunları ələ keçirmək üçün nəyəsə bir hilə işlədib, ora gəlib oturmuşam. Amma elə deyildi. Sonradan başa düşdülər ki, bu belə deyildi. Çünki əgər Əşrəf müəllimin nəyəsə qalmışsa, gərək indi onun qaynatası Qurban Primovdan qalmalıydı. Qurban Primov da 65-ci ildə Allah rəhmət eləsin rəhmətə gedib. Haradasa 87-də Tamara xanım rəhmətə gedib, Allah onların hamısını rəhmət eləsin. O vaxtdan, deməli, 90-cı ilə nəsə qala bilərmi? Demək, Əşrəf müəllim bizim rejissor olub, az dramada rejissorumuz olub. Həm də Əşrəf müəllim deyəsən, İncəsənət Universitetində də dərs verirdi. Zaf kafedrədir. Bəli, zaf kafedrədir. Qurban Primov da bizim tarizəmimiz olub da. Tarizəmimiz olub, bəli. Və onun qızın Əşrəf müəllimi almışdı. Bəli, bəli. Tamara xanımı. Tamara xanımı, bəli. Özə deyilənə görə, Əşrəf müəllimin özünün danışığına görə, danışdıqları xatirələrə görə Tamara xanım çox gözəl insan olub. Baxmayaraq ki, Allah Teala ona övlad verməmişdi. Ancaq Tamara xanımın çox gözəl ürəyi vardı. Tamara xanım çox gözəl insandı və Əşrəf müəllimi həddən artıq sevirdi. Həddən artıq. Siz, məsəl üçün, xalqın gözü qarşısında nigah bağladınız və getdiniz ona demək olar ki, elə bir qız kimi. Mən sizə bir söz deyim. Mən onu, o ruslarda bir söz var, saçus deyə. Mən onu hiss elədim, mən onu başa düşdüm. Mən və onlara bundan çıxış eləyərək mən ona kömək eləmək istədim. Bir insan insana kömək eləmək kimi, elədiyi kimi. Amma məsələ elə oldu ki, bilirsiniz, bizdə axı cəmaat tamam başqa cür hər şeyə baxır. Mən üçün belə söz çıxdı ki, güya biz evlənmişik. Bəli, bəli. Evlənmişik. Ondan sonra 3 il elə belənçinə özə pis vaxta düşmüşdü o ki, baskın eləyirdilər evlərə. Təsəvvür eləyin ki, bizim evə də, Əşrəf müəllimin evinə də baskın eləyirdilər. Mən orada olmasaydım, mənim uşaqlarım orada olmasaydı, o tək, o infarktla nə vəziyyətdə olacaqdı. O baskın eləyəndə o cəmaatın qarşısına mən çıxırdım. Onu qoymurdum çıxmağa. Ona görə də çox pis vaxt idi, pis necə o keçid dövrümüz idi, çox çətin vaxt idi, ağrılı vaxt idi. Ona görə də mən belə bir insan kimi, mən belə fikirləşdim ki, mən bu adama kömək eləməliyəm. Ancaq cəmaat da belə bir söz çıxartdı ki, güy biz evlənmişik. Elə-elə o 20 yanvarda... Evlənmiş idiyəndə, gəlin açıqdan sonra, deyirdilər ki, Əşrəf müəllimlə Əminə xanımın əlaqəsi var. Görüşürlər. Bəli. Amma elə deyildi, mən gəlirdim, ona kömək edirdim. Çünki gəlirdim, məsələn, yeməyini hazırlayırdım, belə qoymurdum tək olsun. Mən onu çalışırdım ki, o gedib özünü müalicə eləsin. Mənəvi dəstək idi onu. Bəli, bəli, mənəvi dəstək. Ondan sonra da ki, özünü müalicə eləsin, o gedə bilmirdi. Xəstəxanaya yatıb özünü müalicə eləmirdi. İnfarkt keçirmiş adam heç bir müalicə qəbul eləməmişdi.
Ona görə də dedim, niyə gedmirsiniz ki, xəstəxanada gedib qalmaq istəmirsiniz də? Heç olmasa bir 15 gün, 20 gün müalicə alın, qəbul edin. Gördüm, neyse, dodaqları səyridi, belə köyrəldi. Dedi ki, mən istəməm, yetim uşaqlar kimi gedim, xəstəxananın bir küncdə, küncündə qalım. Dedim, axı, niyə elə deyirsiniz? Çünki hamının yanına gələn olur, mənim yanıma heç kəs gəlmir. Mən dedim, siz gedin, Əşrəf müəllim, mən hər gün yanınıza gələcəm. Heç darıxmayın. Elə-elə, bir doğrudan deyirsən, dedim, hə. Elə-elə getdi, indi leç komissiya vardı onda. Leç komissiyada, deməli, bir ay müalicə olundu. O bir ay ərzində, deməli, mən hər gün gedirdim, gəlirdim yanına, ev xoreyi aparırdım ona. O da artıq böyük məmnuniyyətlə orada qalırdı. Hətta mən deyərdim ki, orada çoxları Əşrəf müəllimə qüddə ilə baxırdı. Keyfəsə ona belə baxırlar, belə diqqətlilər ona qarşı. Sonra çıxartdım balnisadan, xəstəxanadan gətirdim onu evə. Siz çalı quşuna baxmısınız? Orada o çalı quşunda qız olur, müəllimə. Orada bir həkimin onu istəyir ki, həkim ona arxa dursun və söz-söhbət gəzir ki, həkim də yaşlı olur. Bəli, bəli. Əşrəf mənim də sizdən nə qədər yaşlı idi. Yəni ki, həkimlə onlar nigaha gedirlər ki, qoy görsünlər ki, cəmaatın dilindən, dişindən uzaq olmaq üçün nigaha getdilər onlar. Bax, sizin həyatınız, heç o filmə baxanda öz həyatınızı oxşadmışsınızmı ona? O filmə baxmamışdan qabaq, mələ məktəbin 7-ci, 8-ci sinifdə oxuyurdum. Mən, deməli, Çalı quşunu oxumuşdum artıq. Əsərini oxumuşdum. Bəli. Mənim ilk oxuduğum roman İlyas Əfəndiyevin Söyüdlə Arx romanı oldu. Ondan sonra Çalı quşu. Ondan sonra da gəlirdim kitabxanaya. Deyirdilər, ay qızım, heç bilmirik sənə nə verək, da hamısını oxumuşsun. Onda Əminə xanım, madəm ki, söz açıldı, gəlin açıq danışaq. Əşrəf müəllimdən neçə il siz nigahda oldunuz, Əşrəf müəllim dünyası, neçə il? Bilirsiniz, biz üç il elə-belə nigahsız bir yerdə idik. Üç ildən sonra dedi ki, gedək, daha bunlar belənçinə deyirlər ki, mən səni almışam. Gedək nigah bağlayaq ki, daha... Mənə görə də, mənim adım pisə çıxmasın. Ona görə nigah bağlandı. Nigah bağlanandan da sonra yenə də bir yerdə yaşadınız da, düzdürmü? Əlbəttə. Amma Əşrəf müəllimə hələ buracaq, məsəl üçün, ər-arvad münasibəti sizdə tamamilə olmadı. Yox, bilirsiniz, o bizim aramızda çox böyük yaş fərqi vardı. Əşrəf müəllim mənə qızım da deyirdi, Tamara da deyirdi, Əşrəf müəllim mənə Əminə də deyirdi, mən də ona heç vaxt bir dənə... Rəhmətə gedənə yaxın mən ona Əşrəf demişəm. Həmişə demişəm, Əşrəf müəllim, Əşrəf müəllim. Bir dəfə mənə irad tutdu, dedi ki, bəsdir də mənə Əşrəf müəllim dedim. Bir dəfə də mənə Əşrəfdir. Dedim, yox, hələ gəlmir, deyə bilmərəm. Qayıtı deyir ki, yaxşı. Dedim, yaxşı, onda mən Kuliyev deyəcəyəm. Ondan sonra Kuliyev, Kuliyev, Kuliyev. Belə o da müharibəni keçmiş bir insandı, o böyük vətən müharibəsində iştirak edib. Elə Kuliyev çağırırdım onu, rəhmətə gedənə yaxın, mən artıq onu Əşrəf deyirdim. Bir 6 il biz bir yerdə olduq. 6 il. Bəs evladlarınız ona necə baxırdı? O evladlarım sizin bu münasibətə. Çox, çox, çox yaxşı. Evladlarınız bilirdi mi, sizin ər-arvad münasibəti deyil, sadəcə dostluq münasibətidir? Əlbəttə, hər şeyi bilirdim. Mən evladlarımla hər şeyi bölüşürəm. Əlbəttə, bir müəyyən distansiya saxlayaraq. Amma əlbəttə, çoxsu da, məsələn, elə bilirdi ki, Əşrəf müəllim uşaqların babasıdır. Çoxu elə bilirdi. Bizdən normal, çox normal. Hətta çoxsa çox təəccüblənirdi ki, Əşrəf müəllimin heç vaxt övladı olmuyub. Amma ki, örgəşib də həmişə ona olsun diqqət. Niyə görə bu iki uşağı necə yola verir o? Qayğısını çəkirdi mi uşaqlarını? Əlbəttə, çox istəyirdi. Xüsusilə, kiçik oğlumu laf çox istəyirdi. Bilirsiniz, mənim uşaqlarım da ondan çox şey öyrəndilər. Deyim sizə, hətta
O istirdi onları evlatlığa götürsün. Aha. Ata öz familiyalarını vermek istirdi onlara. Ancak gerek uşağların atası buna razı olmadı. O da burada değil. Aha. Ona göre onu eləyə bilmədi. Ondan savayı deyim sizə ki, deyim sizə mənim övladlarım da elə mənim xasiyyətimdir. İnsanlardır, uşaqlardır. Əminə xanım, deyirlər ki, nə vaxta qədər evlad ananındır? Hə, bildim nə deyəcək. Ailə qurana qədər. Elə ki, ailə quruldu, qurdu, evlad artıq sənə qarşı diqqəti azalır. Amma xahiş edəm, açıq etiraf edin. Nə olsun, bugünlər sizin gəlinləriniz baxır, nə olsun, oğlanlarınız baxır. Bugünkü gündə gəlinləriniz, oğlanlarınıza mani olur mu sizinlə görüşməyə, sizə maddi yardım etməyə, sizə bir əsil oğulluq eləməyə mani olur mu? Belə bir şey yoxdur, amma elə şey olsa da demərəm. Aha. Demərəm. Mən evin sözünü, söhbətini ictimailəşdirmək istəmirəm, açığı. Amma elə bir şey yoxdur. Amma olsa da yenə də deyirəm, demərəm, övladlarım da elədi ki, 1000 dənə gəlin olsun, yenə də məni sevirlərsə, onlar necə deyərlər, onların diqqətləri mənim üstümdədir. Zəngiləyirlər, soruşurlar məni, kömək deyirlər, həmişə diqqətləri mənim üstümdədir. Əminə xanım, bax, gəlin açıq deyə, cavan qadınsınız. Özü siz çox duyğulu qadınsınız, çox hissli. Hiss etmə qabiliyyəti sizdə həddindən artıq güclüdür. Bəli, mənə yalan danışmaq olmur. Siz hisslərinizi həməşə elə vaxt olur ki, necə deyim, mən sizlə həməşə danışanda da mən o şeyləri mən həddindən artıq görürəm və duyuram. Əminə xan, bax, siz bu hissdə, bu duyğuda olan bir qadın bu günləri tək qalmağı nə dərəcədə doğrudur və nə dərəcədə düzgündür? Və siz o hisslərinizi kimlə paylaşırsınız? Elə şeylər olur ki, hətta oğlanlarına da, balalarına da demək olmur. Bəs onda həmdəm lazımdır insana, həyan lazımdır. Qadına kişi, kişiyə isə qadın lazımdır. Gəlin açıq danışaq da. Elə şey olur ki, evladlarınıza da deyə bilmirsiniz. Hamısını bax, burada saxlayırsınız bəlkə də, ürəyinizdə saxlayırsınız. Bilirsiniz, mən elə özüm-özümlə paylaşıram hər şeyi. Elə özüm-özümlə həll eləyirəm, otururam. Deyirlər, ay, tək yaşamaq belə çətindir, belə ağırdır, tək evdə. Heç mən o təkliyi hiss eləmirəm, valla. Mən təkliyi hiss eləmirəm. Mən deyim sizə ki, mən ərə gedən, məsələn, yaşlı qadınları qınamıram və bunlara çox yaxşı baxıram. Çox olduqca onların, məsələn, həyat qurmaq, insan hər yaşında sıfırdan başlaya bilər həyatını. Ancaq məndə, nə bilim, mən elə şeyi, mənə elə gəlir ki, o, əgər kişi elə belə, məgər ailə ümumiyyətlə, gerək məhəbbətlə olsun. İstər yaşlıdır, istər cavandır. O, mən məsələn, yaxşı mənada qibdə eləyə bilərəm o ailələrə ki, o ər arvada ki, onlar cavan yaşlarından bir yerdə olublar və Ömürlərinin sonuna qədər bir yerdədirlər. Çünki o cavanlıqda o məhəbbətləri, nələri olub, axırı da gəlirlər, yaşayırlar, gəlirlər ahıl çağlarına. Ahıl çağlarında da bir-birlərinə hayan olurlar. Başa düşürüz, mən artıq formalaşmış bir insanam. Mənim öz xasiyyətlərim var. Düz deyə, mən ilanla da yola gedərəm. Ancaq məsələ onda deyil. Mənim öz xasiyyətlərim var, mənim öz dünyaya baxışım var, mənim öz necə fikirlərim var, öz hərəkət. Amma bilirsiniz, indi bu yaşda mən ailə qursam, gerək o adamın da, o adam da formalaşmış özünə görə bir insandır. Qurmazsınız bundan sonra? Yox, yox, yox. Mənim ərim də, bacım da, qardaşım da, həyatım da, o iki övladım da bir nəvələrim. Əminə xan, indi sizə bir normal bir ağıllı, şuurlu, ziyalı bir insan elçi düşsə siz ailə qurmazsınız. Yox, yox, neynirəm? Amma qursunuz gələcək sizə etrafa. Qursam? Əgər qursunuz. Yox, inanmıram qurum. Yəni, elə adam yoxdur. Yoxdur, yox. İnanmıram, elə bir adam olsa elə baxarsınız da yəqin ki. Yox, yox. Düşünərsiniz. Təbii ki, Əminə xanım, qabaqcadan danışmayın, hər şey olur. Sizdən nəsə var? Qabaqcadan danışmayın. Əminə xanım, indi siz deyirsiniz ki, mən bilirəm ki, siz elə sizin kaprizləriniz də var. Məsəl üçün, elə olur ki, məsəl üçün, əziz günlər gəlir,
Yeni il gəlir, Novruz bayramı gəlir. Siz hiç oğlanlarınızın da belki de evine getmirsiniz. Öz evinizde kalırsınız. Mənim. Yaxşı, o bayramı sizin gözünüz kapıda olmur ki, hansı oğlum, gəlinim, nəvəm gəlsin içeri. Axı siz yine de gelirler, gelirler. Siz tek kalırsınız. Yok, yok. Bayramlarda ne için? Yeni ildi, Noruz bayramıdır. Onlar mensiz kalmırlar. İster küçüğü, ister büyüğü. Gelirler, mənə dəvət. Kadarkalarımı, hediyelerimi eləyirlər. Her yeni ilde başlamakta... Bu hediyeleri elədilər, biraz oturdular. Yarım saat, bir saat getdilər. Yox, yeni məsələn... Yeni de anne babayla kalır evde, dört divar arasında. Mənim oğlanlarım, mənim evlatlarım çok heyecanlanırlar. Mən evde bayram vaxtı tək olanda. Mən əsəbləşindirəm. Boyun rahat oturum evimde de istəmirəm. Gəlinləriniz nereden de? Perde ilə dolanırsınız elbette, da. Elbette, elbette. Mən onların heç bir işlərinə qarışmıram. Allah eləməsin, eləməsin. Əgər elə bir qlobal bir hadisə olsa, əlbəttə mən qarışmalıyam. Uşaqlarım da mən inanıram ki, mənə qulaq asarlar. Əgər mən haqlıyamsa. Ancaq ki, şükür, şükür, hər şey yaxşıdır. Yaxşı dolanırlar. Necə ki, deyirlər o çeynənilmiş sözü ki, hər ailə ayrıca bir dövlətdir. Bəli, doğrudan dövlətdir. Və mən o dövlətə qaynayıb qarışmıram. Gedirəm, mən əgər onlara mənim köməyim lazımdırsa, çağırırlar, gedirəm. Ancaq yox, əgər köməyim lazım deyil, elə belə telefonla zəngləşirik. Gedirəm, nəvələrimi görürəm, məsələn, darxanda. Görürəm, gəlirəm, yenə də evimə. Bilirsiniz, mənim evim mənim üçün cənnətdir. Mən öz evimi çox sevirəm. Hərdən elə olur ki, siz aktrisasınız. Yəni ki, elə şeylər giyinmək istəyirsiniz ki, belə qeyri-adi bir şeylər olsun. Və onu ala bilməyəndə. İlham, istəyirdim. İndi artıq nəyim var, ona qane oluram. İstəyirdim. Sevgi nədir? Hər şey. Sevgi. Sevgini ancaq normal adamlar sevə bilir. Qeyri-normal adamlar o sevgiyə başqa cür baxırlar. Normal, əgər insan sevə bilirsə, o normaldır. O sevginin də o stadiyaları var da beləncinə. Mərhələləri var ki, kim necə sevir. Hamı da onu, hərə bir cür sevir, hamı da ona adını sevgi qoyur. Amma sevgi odur ki, heç bir qərəzsiz sevəsən, bu insanı olduğu kimi mənfi və müsbət cəhətləri ilə qəbul eləyəsən, və o insanın xoşbaxtlığını həmişə istəyəsən, istəyəsən ki, o insan həmişə onun üçün yaxşı olsun. Sevgi əslində budur. Ancaq indi bəzələ bir sevgidə aldandığınız vaxt olub və yaxud da sizi aldanan olub. Bilirsiniz, bu elə şəxsi bir şeydir ki, bu ancaq mənimdir. Mən nə deyirəm, deyirəm, olub-olmayıb da. Mən belə suallara cavab vermərəm. Deməli, olub. Olub, olmayıb. Mən başqa bu barədə danışmaq istəmirəm. Əminə xanım. Niyə yaşım da o yaşdır ki, mən durumu sevgidən danışam. Nə olub sizə ki? Özü demirsiniz ki, hər yaşda sevgi olur, özünə sıfırdan başlamaq olar. Hər yaşda olur, amma Əminə babayba yox. Əziz tamaşaçılar, inanın. Bu yaxınlarda işləyəcəksiniz ki, Əminə xanım Babayeva ailə qurub. Mən sizə deyirəm onu. Yaxşı, Əminə xanım, onda mən sizdən bir sujet hazırlayana verirəm efirə. Çünki, Əminə xanım, sizə bir söz deyim. Ümumiyyətlə, depresiya məruz qaldığınız vaxt olub. Oy, mən 10 il depresiyada olmuşam. Mənim ən dəhşətli günlərim, Əşrəf müəllim, dünyasını dəyişəndən sonra oldu. İndi yenə mənə ağladacaq. Yox, ağlamaq istəmirəm. Əminə xan, necə oldu rəhmətə getdi Əşrəf müəllim? Əşrəf müəllim, deyim sizə ki... Gəlin açıq danışa, Əşrəf müəllim olan vaxtı həm o sizə dayaq idi, həm də siz ona dayaq idi. Əşrəf müəllim həmişə mənə deyirdi ki, mən... Dünyamı dəyişəndə mənə üçün sən əzab çəkməyəcəksin. Çünki bizim neslimizdə hamımız lapdan, o insultla gedmişik. Mən də elə olacağım, atam da elə olub. Əşrəf müəllim, onu da qeyd edeyim ki, bizə qohumluğu da çatır. Deməli, mənim ata tərəfindən bizə qohumluğu çatır. Bunu sonra biz bildik. Əzablarınız necə oldu o gedəndən sonra?
Ne əzab çəkdi? Əzab çox dəhşətli əzab oldu. Bilirsiniz necə oldu? Mən iki uşaqla qaldım. Uşaqların hələ əlləri çörəyə çatmamışdı. Evdə heç nə yox. Hər nə vardısa satdım. Verdim, deməli bu yası yola verdim. Deyim sizə ki, qalmışdı belə də. Bir parça çörəyə məruz qalmışdı. Ondan sonra deməli fikirləşdi ki, neyinəyək, neyinəməyək. Verə qərara gəldi ki, Əşrəf mənim demişdi ki, çalış bu evi satma. Amma, hətta mən bildiyimə görə o vaxtda siz hətta bir parça çörəyi də tapa bilməyəcəksiniz. Mən nə deyirəm? Çalış bu evi satma, amma satsan, əgər sən lazımdırsa, elə vəziyyətə düşəcəksənsə, onu da satarsın pis vəziyyətində. Mən də çox çalışdım satmayım o evi, çünki teatra gedirdim, məni teatra qəbul eləmədilər. Sonra, necə deyim sizə, bir arada getdim bələdiyyə teatrına. Orada həddindən artıq az maaşı idi. Təsəvvürlə ki, indiki pulla 6 maaş. 3 dənə onluq 30 min köhnə pulla. Oynadakı ailə dolanmaq olmaz, dolandırmaq olmaz. Ona görə mən o teatrdan çıxdım ki, bəlkə Əşrəf müəllimin təqaüdünü keçirdim öz adıma. Onu ilə dolanaq. Elə oldu ki, onu da eləmədilər. Yaşım düşmürdü təqaüdə. Məcbur olduq evi sataq. Evi sattıq. Deməli, evi sattıq, deməli, ev almalıydım birdən. Heç olmasa iki yerdə ev almalıydım ki, birini heç... İki oğlum vardı da, sonra nəyə bilərdim ki? Həm də ki, uşağı instituta gətməliydim. Çox-çox xərclərimiz var idi. Təsəvvür eləyin ki, bu evləri satırdıq, elə yirdik də, bu ilə dolanırdıq. Ağırda o evi satdım, getdim başqa yerdə ev aldım, o evi satdım, getdim başqa yerdə ev aldım. Axırda elə-elə gəldim, çıxdım Əhmədliyə. Əhmədlidə bir otaqlı ev aldım. Mənim də Natavan adda bir, deməli, rəfiqəm vardı, həm də Əşrəf müəllimin qonşuları idi. Onlar köçüb gedmişlər xaricə. Onlar mənə dedilər ki, bəs istəyirsən gəlsən də, biz orada sənə viza verərik, gələrsən. Mən də dedim, yaxşı, axı, çünki bilirsiniz necə, mən artıq neçə illərdir gedirdim işə, məni işə götürmürdüm. Əşrəf müəllimə görə? Nə? Götürmürlər işə. Tək Əşrəf müəllimə görə yox. Mən bilməm daha nəyə görə. Çünki müəyyən, sonra başa düşdüm ki, müəyyən insanlar zəng eləyirdilər. Məni, necə deyim sizə, teatra qayıtmağıma mani olurdular. O insanlar da başa düşdünlər ki, onlar bir ailəni 10 il ac qoydular. Mənəvi əzab verdilər. Sonra, deməli, nəinki mənəvi, həm də maddi əzab idi bu. Elə oldu ki, ora getmək də, xaricə getmək də mənə müəssər olmadı. Çünki artıq burada, Bakıda mən heç yerə girə bilmirdim işə. Deyirlər, siz bizi ilə zarafat edirsiniz, siz aktrisasınız, siz səhnədə olmalısınız. Bura sizin işiniz deyil. Gəlirdim, otururdum evdə. Evdə təsəvvür eləyin ki, heç bir kommunal ödənişlər eləyə bilmirdim. İşıq yanmırdı. Sonra necə deyək, qaranlıqda otururduq.
Çox ağır günlər idi, çox olduqca. Ancaq ki... Bəs uşaqlar nəsə bir yemək istəyəndə, bir şey nəsə eləyirdinizmi? Bilirsiniz, mənim uşaqlarım... Deyim sizə də, gedib maşın yurdular, mənə çörək gətirirdilər. Elə deyirdim ki, öyrənməyəcəm Ziranı, öyrətdim məni. Sizə çörək gətirirdilər. Bəli. Görün, nə ağıllı uşaqlar olur. Və o vaxtda hansı hisslər keçirdirdiniz Səmin xanım? Mən onlarla fəxr edirdim. Mən onlarla fəxr edirdim ki, onlar heç bir pis yola getmədilər. Onlar öz balaca əllərinə gedib mən üçün pul qazanırdılar. Qoymurdular mən əyiləm. Qoymurdular. Sonra mən deyərdim ki, bu Allahın ən böyük sınağı idi. O sınaqdan çıxdı. Deyim sizə ki, 10 il nə mən işə qayıda bildim, nə də uşaqlar bir iş tapa bildilər. Halbuki onlar çox kompüter sahəsi üzrə çox yaxşı idilər. Kompüteri çox gözəl bilirdilər. Axır elə vəziyyətə düşdük ki, dedim ki, əşi, nə olur olsun. Düzdü, gəlirdilər, mənlə müsahibə alırdılar, müxbirlər. Hər dəfə də deyirdilər ki, bizim bu məqalədən sonra sizi teatra qaytaracaqlar. Amma mən bilirdim ki, yox. Mən teatra qayıda bilmirəm. Heç kəsin də yanında, heç kəs bilmirdi, mən nələr çəkirdim. Geyinirdim, bəzənirdim, çıxırdım. Hamı elə bilir ki, mən çox gözəl yaşayıram. Heç kəsə də gedib demirdim. Çünki mən aktrisəyəm. Mənim öz qürurum var. Günlərim bir günü. Deməli, bu 10 il ağır vəziyyətdən sonra, günlərim bir günü, kiçik oğlum gəldi, dedi ki, mama, mən evlənirəm. Dedim, ay bala, necə evlənirsən? Qalmağa yerin yox. Bir otaqdır, Əhməd dedəm. Yeməyə çörəyin yox, əlində işin yox. Sən necə evlənirsən, ay bala? Mən heç nə eləyə bilmərəm sənin üçün. Dedi, yox. Mən özüm eləyəcəm hamısını. İlk növbədə gedib özümə iş axtaracağım. Siz də səvirəcəsiniz, elə bir tilsim idi düşmüş ki, biz 10 il. Nədənsə, bu qızın bəlkə də mən gəlimin niyə hörmətini saxlayıram, niyə? Mən onu çox deyirəm. Yəqin ayağı düşərliyil oldu. Yox, tək ona görə yox. Mənim gəlinim, mənim oğlumun heç nəyi olmayanda sevib ona hədiyib. Qəbul edir. Bəli. Necə var? Bəli, olduğu kimi onu qəbul edib. Başa düşürsünüz, mən bunu heç vaxt yaddan çıxarmaram. Deməli, oğlum getdi, nədənsə iş də tapdı. Çox gözəl iş, çox yaxşı maaşla. Düzü birini tapdı, oradan çıxdı, obrisinə getdi. Nəhayət, ikinci işi çox yaxşı oldu. Deməli, təsəvvür eləyin ki, kreditlə bu, deməli, evdə aldılar, toyunu da elədi, üzüyünü də aldı, xonçalarını da tutdu, hamısını özü elədi. Mən necə fəxr eləməyim bu uşaqla?
hamısını öz eylədi. Ondan sonra daha yaxşı iş onun üçün tapıldı və o indi o kompüter üzrə demeyeceğim harada nedi o aha. O direktör vəzifəsində çalışır. Çox gözəl də ailə başçısıdır. Çox yaxşı uşaqları var. Elə özü kimi. Gəlinim də çox yaxşıdır. Hamısı çox yaxşıdır. Min şükür. Siz təsəvvür eləyin ki, deməli kişi gəldi dedi ki, bir həftədən sonra bu möcüzədir. Təsəvvür eləyirsiniz. Bu möcüzədir. Əməlli başda Allahın göstərdiyi möcüzə idi. Deməli bir həftə keçmədi. 2-3 gündən sonra böyüyü də gəldi ki, mən də evlənirəm. Dedim, ay bala. Gələ gəlindir. Hə, o deyir, evlənirəm. Sən deyirsən, evlənirəm. Harada yaşayacaqsınız? Hansı pula mən sizi evləndirim? Necə eləyim? Dedi, mama, mən də özüm eləyəcəm hamısını. Deməli, avqustun 22-si ya 23-i idi. Böyük oğlumun toyu oldu. Sentyabrında 22-si kişi oldu. Maşallah, dalbadal. Dalbadal toyu. Təsəvvür edirsiniz. Mən ancaq o toyda belə oturdum. Çünki bu toyu özləri elədilər. Hər şey, bütün xərclərini özləri çəkdilər. Hamısını özləri elədilər. Mən necə onları? İkisi də. İkisi də. Mənim nəyim var idi ki? Mənim nəyim vardı, hamısını satmışdım. Hamısını. Amma sadəcə bir ana kimi qonaqları qarşılayırdınız. Vəssə olar. Əminə xanım, mən sizin kimi anaların qarşısında baş əyirəm və siz doğrudan da xoşbəxt anasınız. Və bu günləri siz ola bilsin ki, vaxtı ilə həsrət qaldınız o səhnələrə və o səhnədə bir dəfə hansı obrazı yaratmaq üçün bəlkə də nələrisə özünüzü bəlkə qurban verərdiniz. Ona həsrət qaldınız. Amma Allah bir tərəfdən alanda, bir tərəfdən verir. Elə insan var ki, əri var, arxası var, dayağı var, varı var, dövləti var, onun ağıllı evladı yoxdur. Ata-ana yığan var dövləti evlad bir dəqiqənin içində puça çevirir. İnanın Əminə xanım. Amma Allah görün sizin nə qədər istəyir ki, sizə iki gözəl evlat verib. Hansı ki onlar, özünüz dediniz, o balaca əlləri ilə maşın yuva-yuva analarına çörək gətiriblər. Allah sizi sevir, doğrudan da sevir. Və mən bugün o oğlanlara da, sizin o iki evladınıza mən çox sağ olun deyirəm. Sizin gəlinlərinizə də deyirəm ki, Əminə xanımla müğayət olun. Necə ki müğayət olmuşsunuz, yenə də müğayət olun. İnanın ki, Allah o gəlinlərin qabağına o qədər yaxşılıqlar çıxardacaq ki, sizin kimi ananı qorumaq lazımdır. Xüsusən də incəsənətlə bağlı olan bir xanımı, qadını həyat vermək lazımdır. Odur ki, Əminə xanım, məni də kövrətdiniz. Onun üçün də gəlin o bizim o filmə tamaşa eləyək, yenə də söhbətimizi davam edərik. Sənə əlim yetsəydi oğul, mənim əzab keç, qayğısı özündən böyük bal. Bilirəm, bilirəm, çiynindəki yükün ağırlığını heç fələk də çəkməz. Neynək gözümün ışığı, neynək, bu da sənin qismətindir.
nene. Canım gözüm ay nene. Kaş yanımda olaydın. Birce kelime sözünü işteydim. Hiç derdim olmazdı. Ömrüm günüm, derdin yüreğime. Neyim ki sana ne sesim çatır, ne de ünüm yetir. Senin için ele darıkmışam. Ben de senden ötürü balaca uşak kimi garipsemişim. Şimdi başa düşürüm. Kürün kırağında niye hayala dalıp ah çekirdin? Ananı arzulayırdın. Başına dönüm ay oğul. Seni yuxularımda görürüm. İsteyirəm elinden tutun. Sana toxunum. Sense həmişə məndən üz çevirip gedirsən. Niye aynana? Gözümün ışığı. Benim indi öz yolum var. O yol gedər yoldur. Senin orada yerin yoktur abala. Senin öz yolun var. Beni yuxularında gözle oğul. Yuxularında. Yuxularında. Emine Hanım, danıştıklarımız olar keçmişdə qaldı. İndi hal-hazırda neylə məşğulsuz? Hansı yaradıcılıqla? İndi bildik şükür Allah'a eviniz də var, evladlarınızın da evi var, nəvələriniz də var. Hamısı hər şey öz qaydasında və bundan sonra da inşallah yaxşı olacaq. Baxın, indi neylə məşğulsuz özünüz, yaradıcılıq? İndi teatrdasınız, bilirik. İndi teatrdayım əlbəttə, çox sağ olsun. Magbet müəllim, Magbet müəllim məni teatra götürdü, qaytardı. Amma yenə də mənimki gətirmədi. Mən təmir vaxtına düşdüm. Aha. Təmir vaxtında da elə bir, məsələn... Obraz yarada bilmədi. Obraz yaratmaq, tamaşalar qoymaq mümkün olmur. Bəli. Çox çətinliklər çəkirdik. İndi artıq teatr... Fəaliyyətə başlayıb deyəndə ki, yəqin ki, bir iki üç aydan sonra. Çünki indi dövlət tərəfindən islahatlar keçirilir. İndi hər halda hamımız gözləyirik, nə olacaq, nə olmayacaq. Bilirsiniz, Əminə xanım, sizə bir söz deyim. Dövlət tərəfindən islahatlar keçirilir. Amma mən onu bilirəm ki, bizim dövlətimiz bugün də bütün qocaman aktyorların, aktrisaların, fəaliyyətləri olan, əməyi olan, heç vaxt onları kənarda qoymaz. Çünki sizin nədir? O deyir, balığın canı suda olan kimi sizin də canınız səhnədir. Mən inanmıram ki, sizin kimi bu dəqiqə, gəlin açıq danışaq ki, bu dəqiqə sizin o təbəqədən olan insanlardan sizi kimi başqa obraz yaradan qadın yoxdur. Çünki bu günləri əgər cavanlar oynayırsa, bir tamaşada onlara ana obrazı yaradan bir xanım lazımdır, qadın lazımdır. Məsələ sizin yaşınızdır, sizə uyğundur və inanıram ki, bu islahat da sizə aid deyil. Mən elə gəlir ki, elə mənim yaşımda olan bütün aktrisalar, aktorlara aid olmasa daha yaxşı olardı. Çünki biz ömrümüzü teatra vermiş aktorlarıq, siz demişkən, balığı sudan çıxardan da bəli. Biz də eləncəyik. Ancaq ki, mən yenə də prezidentimizdən də çox razıyam, nazirliyimizdən də çox razıyam. Mənə elə gəlir ki, bütün bu islahatlar hamısı xeyriyədir. Bəli, xeyriyədir. Yaxşı olacaq ki, pis olmayacaq. İnşallah. Mən ancaq yaxşı. İnşallah. Bu günləri bizim incəsənət Mədəniyyət və Turizm Nazirimiz Əbülfəz Qarayev cənabları doğrudan da bu günləri çox qiymət verir yaradıcı insanlara, ümumiyyətlə istər musiqidə olsun, istər teatrda olsun. Şükür Allah olsun, bu dəqiqə hal-hazırda etibarlı əllərdədir incəsənətimiz. Yəni, mən bilirəm ki, sizi heç vaxt islahatlar sizin o yaş səviyyənizə dəlalət etməyəcək. Yəni ki, incəsənətin yaşı hüdudu yoxdur. Əlbəttə, əlbəttə. Əgər mən bir gün eşidirəmsə, görürəmsə,
Normal hərəkət eləyirəmsə səhnədə, hiss eləyirəmsə hər şey yerində. Bəli, bəli. Niyə də görə mən səhnədə olmamalıyam? Ya digər aktor-aktrisalar səhnədə olmamalıdır. İnşallah olacaqsınız. Bir də ki, gördünüz mən 10 il səhnəsiz qaldım. Bəli. Və bu 10 ildə başqa yerdə işləyə bilmədim. Harada işləyəcəksiniz? Götürmürdülər. Bəli. Deyirdilər ki, sən aktrisasın. Sən get, səhnədə gedin oynayın. Biz sizi səhnədə görmək istəyirik. Ona görə mən xaricə getmək istəyirdim. Orada məni tanımırlar, orada mən özümə iş taparam. Ona görə. Ona görə deyirəm ki, aktyorun çörəyi yalnız və yalnız səhnədən çıxır. Yalnız. Əminə xanım, mən inanıram ki, hər şey sizdə. Deməli, Allahın sınaqlarından, taleyin daha doğrusu sınaqlarından Allah sizi imtihana çəkdi. Əgər belə uğurla alnı açıq, üzü açıqmısınızsa, axıra qədər də inşallah yaxşı olacaq Allahın köməkliyinə. Sonda tamaşaçılarımıza arzunuz, ürəyinizin arzuları, sizi sevən insanlara. Məni sevənlərə də, sevməyənlərə də. Mən ilk növbədə xeyirxahlıq arzulayıram. Xeyirxah olsunlar. Həmişə sağlamlıq arzulayıram. Yaxşı can sağlığı arzulayıram. Mənalı ömür hazır arzulayıram. İnanın ki, xeyirxah olmaq insanı cavan saxlayır. Bəli. Siz təsəvvür edin ki, bu qədər mən əzab çəkmişəm. Siz deyirsiniz ki, mən çox yaxşı görsənirəm. İş mənə mənim yaşımı verməzsən. Bəs bu nədən gəlir irəli? Mənim içimdən gəlir. Mən həmişə çalışmışam, bacardığım qədər yaxşılıq edeyim. Hər dəfə yaxşılıq eləyəndə, o ki, yaxşılıq vampiriyəm də, vampir var ki, qanı içir və onu ilə yaşayır. Mən yaxşılıqla yaşayıram. Mən onu, məsələn, dəxli yoxdur, az, çox, imkanım dərəcəsində. O xeyirxahlıq eləyəndə, mən ürəyim, bilirsiniz necə, cavanlaşır, gəncləşirəm daha da. Belə həyat eşqi məni götürür. Bilirsiniz, ancaq bunu mən hamıya, məsələn, arzu edərəm ki, xeyirxah olsunlar. Çünki həyatda hər şey bumerangdır. Bəli. Necə, nə yiyirsə o adama qayıdır. Nə atırsansa əlindən mütləq özüvə qayıdacaq. Özüvə də qayıtmasa balalarına qayıdacaq. Qayıdır. Bəli. Yeddi nəsilə qayıdır. Bəli, bəli. İnanın ki, Əşəb müəllimin bir sözü vardı, deyirdi ki, sən yaxşılığı eləyirsən əminə, sən onu özvə eləyirsən, mənə eləmirsən. Düzdür, Allah rəhmət eləsin. Həmişə durub otururdu, mənim hərəkətimi həmişə qiymətləndirdi, o mənə çox qiymətləndirdi. Allah rəhmət eləsin Əşəb müəllimə. Allah ölənlər üzə rəhmət eləsin. Deyir ki, o insandır, pisliyi də eləyəndə özünə eləyir, yaxşılığı da eləyəndə. Mən də arzulayıram. Hamıya, ancaq və ancaq xeyirxah olsunlar, yaxşı olsunlar. Yalnız, çox sağ olun, Əminə xanım, çox sağ olun. Biz də sizə yaxşı günlər arzulayırıq, minnətdarıq sizə gəldiyiniz üçün, sizi biraz kövrətdik. Biraz yox, çox. Hətta Əminə xanım, mən bilirəm, veriliş qutarandan da sonra sizin o göz yaşlarınızı dayanmayacaq. Əminə xanım, bəs deyirdiniz ağlamayacağım, nə oldu? Nə oldu ay Əminə xanım? Əminə xanım, Allah bir daha sizi ağlatmasın. Sizin gözlərinizdə yalnız və yalnız sevinc yaşları olsun. Sizinlə xudafizləşirəm. Ancaq tamaşaçılarıma deyirəm ki, gözünüz bizdə olsun. Münəccim rubrikamız var. Ondan sizlə, sonra sizinlə xudafizləşəcəm. Sağ olun Əminə xanım. Sağ olun.